Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 29-da Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək, ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 30-35, Bakıda gecə 22-24, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək, nisbi rütubəsi 60-65% olacaq. Azərbaycan rayonlarında da sabah hava yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çıxacaq, ara bir yağış yağacaq. Havanın temperaturu gecə 21-26, gündüz 33-38, dağlarda gecə 9-14, gündüz 19-24 dərəcə isti olacaq.